Gəncə şəhərində 2 nəfəri ildırım vurub. Report xəbər verir ki, hadisə Yeni Gəncə qəsəbəsində qeydə alınıb. Gəncə şəhər sakini 1973-cü il təvəllüdlü Səlimov Aydın Ələkbər oğlunu ildırım vurub. Yaralı Gəncə şəhərində yerləşən xəstəxanalardan birinə yerləşdirilib. Daha bir hadisə isə Cavad Xan küçəsində baş verib. 1985-ci il təvəllüdlü Kərimov Sərxan İsmixan oğlunu ildırım vurub və adı çəkilən şəxs komaya düşüb. Faktla bağlı araşdırma aparılır.